Salam, hər vaxtınız xeyir olsun. Hər birinizi evimdən, mətbəximdən xoş gördük. Necəsiz qızlar? İnşallah ki, yaxşı olasınız. Biz də şükür Allah'a yaxşıyıq. Səhər durduq, saat 10-dur. Deyirəm, başlayayım yemək bişirməyə. Bugünləri menüda nələrimiz var, onu mən sizə öncədən deyim. Burada dünənləri toyuq qalmışdı, belə buz açılıb, açılmayıb belə. Qreçkadır. Yanında toyuq padliva ilə, bir də yanında borş olacaq. Dünən gördüyünüz kimi borşluq alışveriş elədim. Günləri qeşəyim borş eləyəcəm. Amma sizə deyim ki, sümüklə ətim yoxdur. Ona görə də bilsin ki, suda elədim. Onu da deyim ki, sizə ki, mən suda eləyəndə uşaqlar daha yaxşı yiyirlər. Nəinki ətlən olanda. Planlarımız bunlardır. Sonra evləri plisoslamaq lazımdır. Pulları silmək lazımdır. Amma mən yemək bişirən vaxtı qızıma deyərəm evləri toz soranlayar, plisoslayar geçəncənə. Mən də ki, pulları silərəm. Qabları yudum, sərsərilə qızım yatır. Oğlumun yeməyini verdim, yoldaşımın da yeməyini verdim. Bunu da belə qoyaq. Tərəməsi. Yoldaşımı da yeməyini verdim, amma özüm hələ yemək yeməmişəm. Saat 11-i gözləyirəm. Bir dənə suyumu da içim. Ondan sonra başlayaq işimizə, gücümüzə. Bir də onu deyim ki, qızlar, keçən səfər bir izləyicimiz məndən demişdi ki, biz canlı-canlı video çəkərsən, o zəfəranda dəmləyib göstərərdin rəngi zadı necə olur. Rəngini göstərə bilməyəcəm canlı-canlı, amma müştərimizin, yəni şəkil göndərdiyi şəkil var. Onu göstərə bilərəm. İndi paylaşaram burada. Çünki biz hamısını, yəni tərəzi ilə ölçüb hamısını pakovkalamışıq. Yəni ki, belə əlimdə yoxdur ki, yəni onu götürüm dəmliyim də. Yəni hamısı pakovkadadır, hamısı 1 qramdır qızlar. Ona görə də onu götürüm, oradan götürə bilmərəm də mən. Belə qızlar. Elə onu deyirdim, indi burada da video şəkildə paylaşaram. Onu da deyim ki, indi paylaşdığım şəkildə, yəni 10 dəqiqədir, yoxsa 15 dəqiqədir dəmləmişdilər, isti su tökmüşdür. Üstəlik də biraz deyəsən suyu bol töküblər. İndi özünüz də görəcəksiniz də. İndi şəkili paylaşacağım, baxarsınız. Yəni ki, sizə deyim ki, yenə də deyirəm, zəfəran öz həyətimizin zəfəranıdır. Yəni ki, çox gözəl zəfərandır. Yəni özümüz qurduruq. Daha hətta mənim keçmiş videolarımda da bəlkə də görə bilərsiniz ki, mən necə zəfəranları təmizləyirəm, artdırıram, onları quruduram. Bax belə. Bağdan qızlar tərəzində gətirdim, amma batareykası yoxdur, işləmir. Onda inşallah görüm nə vaxt çıxsam batareyka taxtıraram. Baxım görüm neçə kiloya. Çay qoymuşam qaynasın. İndi ki biraz qreçkanı artıyaq, amma belə təmiz qreçkaydı. Yenə də dedim ki, nə olar nə olmaz, içərisini biraz artdırım, təmizləyim.
birinci breçkanı eləyim. Ondan sonraki başlayaram boşu hazırlamağa. Paltarları sərməliyəm, balkonu süpürməliyəm. Qızlar, baxın, indi mən qreçkanı hazırlayıram. Qreçkanı mən necə eləyirəm? Yaxşı olan qovururam. Ətiniz varsa pişmiş ət ya da toyuq. Onu da əlavə eləyə bilərsiniz. İçərisinə qovurub, sonra qreçkasını tökə bilərsiniz. Mən hal-hazırda qreçkanı gözə yarı tökürəm. 2 stəkan qreçkaya 4 stəkan su gedir. Mən indi gözə yarı eləyəcəm. Padliva hazırlayıram. Yaxşı soğan qovurdum. Toyuğun döşətini belə qıp-qıp doğradım. Soğanla qovurdum. Üzərinə duzudur. Sonra paprikasıdır. Pul biberini də əlavə elədim. İndi üzərinə tamat dökəcəm. Tamat biraz bol-bol dökəcəm. Bizdə tamat da çox xoş deyirlər. Yəni, sulu olanı daha çox xoş deyirlər. Bunu çıxıram da yiyin. Hə, onu saxırdı. Bu da bir 5-10 dəqiqə belə qalsın. Biraz da su dökəcəm bunun içərisinə. Qreçkanın suyundan dökərəm. Qreçkanın suyu çəkilir ki. Qreçka bişdi və bizdə nə gəldi? Pay gəldi. Qaynanamdan pay. Qat-qat. Əllərinə sağlıq. Qaynanam hazırladı, bişirdi, göndərdi bizə də. Qızım getdi, götürdü, gəldi. İstidilər hələ. Demək, qızlar, yeməyimi bişirdim. Ancaq qreçkanı bişirdim. Bir otağı mən pilisosdadım. Qalan otaqlar nəzim pilisosdadır. Bir tək xalçanı qonaqlandı. Xalçanı mənim üçün saxladı. Ona özüm dedim ki, güc çatmayacaq. Çünki onu tam yaxşı xalçanı pilisos deyir. Amma haradasa məndə xalçanı pilisoslamaq bir haradasa bir yarım saat çəkirdi məndə. Onu çək elədim. Elə bil ki, üstümə bir dənə yorğunluq çökdü. Çayımı içdim.
hələ borşu pişirməmişəm. Yoldaşım gəldi. İran konfetləri aldı, belə İran konfetləri, şokolad aldı hərəmizə bir dənə, bir dənə də belə təşrifat dən quru çay aldı. İndi bunu töküm öz qabım içərisinə. Biraz dincəliyim, ondan sonra başlayayım borşu pişirməyə. Günləri yeməyi bişirim ki, sabahları istəyirəm uşaqlar üçün məktəbə nəsə pişirəm. İkisini də birdən eləməyim. Gecə saat 12-nin yarısıdır. Mən bu günləri boş eləmədim. Bu günləri bədənimə elə bir yorğunluq çöküb ki, elə yuxum gəlir ki, səhərdən özümü güclə saxlayıram qızlar. Heç bir şey eləmədim. Bir tək qreçkana pişirdim. Ancaq bu günlər bütün günü qreçka yemişik. Başqa heç bir şey eləyə bilmədim. Bir də pilososlardan polu da silə bilməmişəm. Bilmirəm, nəsə ağırlıq çöküb üstümə. Bir də bütün günü stakan axtarmışam. Bu çaşqaların iki dənəsi bilmirəm hardadır, hara düşüb. Amma bilirəm ki sınmayıb, amma hara qoymuşam, hara aparmışam bilmirəm, heç yadıma düşmür. Bilirəm ki, bunun kofe stakanlarını aparmışam mən bağa, amma bilmirəm. İndi gərək qızımla da soruşum hardadır, bəkəm o bilər. Bir də indi istəyirəm, bir dənə axşam istəyirəm güllərim üçün, aklım eləmişdim, güllərim üçün bir dənə dərman hazırlayım. Bunu da qoyuram. İnanın mənə, bugünləri heç bir şey eləmək istəməmişəm. Heç nə. Heç nə. Bir dənə dünənləri şərfimin baş örtüyümə kley düşmüşdü qızda. Onu da qoymuşam suyun içərisinə, baxın, göy şərti. Bunu hər dəfə maqazinə harasa gedəndə tez başımı bağlayıram, çıxıram. Bunu yumalıyam indi, ya da ki, salaram maşına. Bir də paltar yuyan maşının içərisinə əskilər var, əllə yuyulan o evləri yığışdırmaq üçün o əskilər var. Onları atmışam, birazdan onları qoşacam, səhərə kimi qoyusun. Bu da ki, istəyirəm güllər üçün dərman hazırlayım, bananlı. Bilmem, mən bunu neçə dəfə eləmişəm, mən xeyrini görmüşəm. Düzü qızlar, bəzi qızlar yazırlar ki, pisdir, amma mən bunun xeyrini görmüşəm. Bir də bağdan gələndə, bu da çıxmadı ki, bağdan gələndə də biz yoldaşım dərman gətirdik, yəni güllər üçün. Bir dənə qızıl gülün üstü, elə bir ki, yarpaqların üstü bilsiz nə olub, belə tor kimi, qum kimi. Elə bir ki, xəstəlik düşüb də. Ümumiyyətcə olur elə şey. Görün belə. Elə şeylər olur da güllərdə. Sadəcə olaraq dərman tökmək lazımdır. Onu da ki, nə gətirmişik? Deyim sizə, B58. Onu gətirmişik. İndi onu sabahlar inşallah yoldaşıma deyim. Bir dənə də qab gətirmişik. Dən göstərim sizə. Bağdan belə bir qab gətirmişik. Bunun içərisində tökəcəyik dərman. Sonra bunu püskürdəcəyik. Belə eləyirsən, burasından qaldırsan yuxarı. Bağda qalıb, tozdur bütün. Yuxarı qaldırsan elə bir hava ilə başlayıb püskürtməyə. Bu qəşən şeydir. Bunu qoyun yerinə gəlmə. Hə, bunu da içərisinə su tökün. Bir
Qapağını bağlayayım. 1-2 gün qalsın belə. Başlayayım sulamağa. İçizdirim güllərimi bu suyla. Bir de kızlar, kivi varsa kivi de doğraya bilirsiniz. Qabığını, sonra limonun qabığıdır. Onları heç nə atmayın. Hamısını, bax, belə şeylərdə istifadə edə bilərsiniz. Qaldı mənim borş pişirməyim, qaldı sabaha. Bugün doğrudan da sözün əsl mənasında heç bir şey eləyə bilmədim. Heç nə, heç nə. Bu da ki, əncirin suyudur. Saxlamışam. Bunun üstünü bir dənə bağlayacağım. Toz bağlamasın. Nə istəyirəm eləmək? İndi, hələ indi yox. Biraz özümə gəlim. Midovlu tort. Balım yoxdur, amma balın yerinə, yəni mən Sevicka ilə danışmışam bu barədə. Yəni Seva da deyir ki, yəni Seva Lady Nuray vlog. O da deyir ki, bacımız deyir ki, yəni əncirlə heç bir fərqi olmur əncirin suyuyla. Bunu qoyum bir kənara, ağzını bağlayım. Toz bağlamasın. Bax belə, bunu da qoyduq bir kənara. Bir tək qaldı bunu yaxalama. Bunu da deyim ki, sizə elə yoldaşım tez mənə gətirdi ki, bəs bunun üstünə kley düşüb, bunu tez üstünü silginə. Biz sizinlə ilə elədim, paltar sabını bir dəfə rəndə ilə hazırlanmışdım. Mən sizinlə yadınızdadırsa paltar sabını, bir də soda. O ilə gətirdim, sürtdüm qeşəkçinə, kliyi hamısı getdi. Bax, indi mən bunu, görsünüz, paltar sabunudur. İndi bunu salacağım bir dənə maşına, qoy bir iki dəfə çarxalasın, yusun, yaxalasın, versin mənə. Bax, belə qızlar, sizinlə burada mən sağollaşım, axşam saat 12 qalıb artıq. Sizinlə sağollaşım, inşallah sabahlar durarıq. Tez başlayaram borşu hazırlamağa. Çünki doğrudan da o stakanlardakı, çaşqalardakı tapmasam mən yata bilməyəcəm. Mənim də elə pis xasiyyətim var ki, beynimə nə girdisə, nə düşdüsə, yuxuda da olsam, mən yuxuda məsəl üçün nə isə görsəm, mən onu həmən dəqiqə durub onu həll eləməliyəm. O çıxmalıdır da, o cəhətdə mən mamama oxşamışam, elə şeydə narahat insanam. Bax, indi o 4 dənədir də o çaşqa. Onun ikisi tapılmasa, mən narahat olacağım. Hardadır o, bağa aparmışam, aparmamışam, amma bağda yoxdur. Görüm qızımdan da soruşum, bəkəm harasa qoyub. Vallah, çaşbaş qaldım, elə də qeşəkdir. Bunun, bilirəm ki, bir çox qızlarımız xoşlayırlar bu dəhsi. Yəni, bunun abidinsisi də var, hər şey var da. Yəni, mamam almışdı mənə. Paçikadaydı da, yəni çayını, abirini, servis kimi də belə elə qeşəyindir, elə xoşuma gəlir ki, baxın, bunu göstərim sizə. Bunun belə boş qapları var, 6-6. Belə dərin supluğu da var. Bir də bax, belə dərin, nə deyirlər, supluqdur da. Buna nə deyirlər, hiç bilmədim. Yekə buludları da var qeşək. Hə, bax, görsünüz, onun çaşqaları yoxdur. 2 dənəsi çatışmır. Haradadır? Bax, tapa bilmirəm. Bax, buradadakı onların, nə deyirlər buna, şəkər tozu üçün, bu da ki, süt üçün. Bunun içərisində qoz ləpələrin o pərdələri olur, saxlayırıq. Lazım olur. Xəstə olanda ya öskürək olanda onu içirsən qeşəyindir. Yaxşı təsir eləyir. Bax, belə qızlar, burada mən sizinlə sağolaşım, mən gedim, biraz dincəlim. Düz deyil, bir şey deyiləməmişim bu günləri. Nədirsə, olur da insanıq. Bir de görsən ki, gümrah durursun, sonra günün ikinci yarısında adam özünü elə narahat hiss eləyir ki, elə bil ki, bütün evin işini sən görmüşsən, halbuki heç nə eləməmişəm.
Sağ olun qızlar. Ümid edirəm videonu bəyəndiniz. Çox sağ olun dəstəyiniz üçün. Məni izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda hər birinizə çox sağ olun deyirəm. Sağ olun, var olun ki, nə yaxşı ki varsınız. Hər birinizi öpürəm, bağrıma basıram. Gecəniz xeyrə qalsın. Hələlik.